Azərbaycan öz sərvətlərini, sərhədlərini, bütövlüyünü hər gün, hər saat, hər saniyə qoruyur. Yad müdaxilələrin qarşısı anında alınır. Bu işin məsuliyyətini isə Dövlət Sərhəd Xidmətinin qəhrəmanları daşıyır. Sərhəd təkcə quruda yox, suda, havada, bir sözlə hər nöqtədə qorunur. Vətəni suda qoruyan Sahil Mühafizə Xidmətinin əməkdaşlarının iş prosesinə qısaca nəzər salaq. Başlayaq Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizə Xidmətinin təlim-tədris mərkəzindən. Mərkəzin əsas məqsədi sahil təhlükəsizliyi ilə bağlı müasir standartların tətbiqi, real şəraitdə bacarıqların sınaqdan keçirilməsi üçün praktik məşğələlərin keçirilməsi, inkişaf etmiş avadanlıqlar və texnologiyaların istifadə qaydalarının öyrənilməsi və sahil mühafizə işçilərinin bilik və bacarıqlarını artırmaqdır. Üç zamanı idarə etmək raketidir. Hədəfləri də tutulandan sonra bir hədəf qurulub, artıq bu hədəf də tutulub. Bura isə Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin dəniz muzeyidir. Burada dəniz mühafizəsində əvvəllər istifadə olunan texnikalar, geyim növləri, sahil mühafizə xidmətinin nailiyyətləri və digər vasitələri görmək olar. Tam əminliklə deyə bilərik ki, xidmətin silahdaşları sərhədin hər qarışı ilə yanaşı tarixini də qoruyur. Azərbaycanın sularını sahil boyu ərazilərdə nəzarətdə saxlamaq üçün radarlar quraşdırılıb. Həmin radarlara Baş Komanda İdarə Etmə Mərkəzində nəzarət edilir. Ötürülən görüntülərlə dənizdə hərəkət edən icazəsiz vasitələr müəyyən edilir. Sonra onlar barəsində məlumatlar aidiyyatı üzrə göndərilir. Qeyd edək ki, ərazidə ümumilikdə 18 radar fəaliyyət göstərir. Və budur, Xəzərin uçsuz-bucaqsız mavi sularında sahil mühafizə xidmətinin katerləri və gəmləri görünür. Çox funksiyalı amfibiya kateri Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin döyüş sıralarına 2022-ci ildə qatılıb. Çox funksiyalı İguana İ-29 amfibiya kateri sahilyanı əməliyyatlar üçün təyinatlıdır. Hal-hazırda həmin katerdən Dövlət Sərhədinin mühafizəsində geniş tətbiq olunur və həmin kater 50 düyün sürətlə sürətə malikdir və sahilyanı ərazilərdə hərəkət edən sərhəd pozucularına qarşı, qaçaqmalçılığa qarşı mübarizədə ən üstün üzmə vasitəsi sayılır. Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin 2-ci dərəcəli tufan gəmisi Azərbaycan Dövlət Sərhəd Xidmətinin dənizdəki əməliyyatlarını və sərhəd mühafizəsini təmin etmək üçün istifadə olunan müasir gəmilərdən biridir. Bu gəmi müxtəlif təyinatlı əməliyyatlar üçün nəzərdə tutulub və yüksək sürət manevr qabiliyyəti ilə seçilir. Tufan gəmisi həmçinin axtarış və xilas etmə, dənizdəki qanunsuz fəaliyyətlərin qarşısının alınması və sərhəd mühafizəsi siyasını həyata keçirməkdə mühüm rol oynayır. Gəminin texniki göstəriciləri və avadanlıqları onu həm təhlükəsizlik, həm də sərhəd mühafizəsi sahəsində effektiv edir. Eyni zamanda müasir kommunikasiya və izləmə sistemləri ilə təchiz olunub. Hal-hazırda olduğumuz gəmi Dövlət Sərhəd Xidməti Sahil Mühafizəsinin gəmi inşası və təmiri mərkəzində inşa olunmuşdur. 2019-cu ilin yanvar ayının 23-də Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı Cənab İlham Əliyevin iştirakı ilə suya indirilərək Dövlət Sərhədin mühafizəsinə cəlb olunmuşdur. Gəminin uzunluğu 61,7 metr. Eni 7,62 metrdir. Bortun hündürlüyü 4,95 metr, gəminin suya oturumu 2,7 metr. Tufan layihəli sərhəd gözətçi gəmisində ümumilikdə 8 silah sistemi mövcuddur. Gördüyünüz bu silahlar vasitəsilə 2500 metrdən 1500 metrədək məsafədəki hədəflər məhv edilə bilər.
34 nəfər ekipaj üzvü ilə dəniz sərhədlərini müdafiə edən gəmi Şahdəniz, Heydər Əliyev və İstiqlal platformalarının da qoruyucusudur. Belə ki, adı çəkilən yataqlarda patrol xidmətləri təşkil edilir və bu gəmilər həmin ərazilərə 2 milə qədər yaxınlaşa bilər. Ərazidə hər hansı təhlükə olarsa, çevik müdaxilə edilir. Fujinon binoklu isə su üstü hədəflərin aşkarlanması və nəzarətə saxlanılması üçün istifadə edilir. Sahil Mühafizə Xidmətinin tərkibində 6 tufan layihəli, 6 şahdağ layihəli, 2 ədəd B-92 layihəli, 1 ədəd isə S-14 tipli gəmi mövcuddur. Yeni istehsal olunan 12 ədəddən çox gəminin silahlanması mövcud olan və qarşıya çıxa biləcək istənilən vəzifəni günün istənilən vaxtı və istənilən iqlim şəraitində aradan qaldırmaq imkanlarımız mövcuddur. Bu imkanların gələcəkdə də artırılması üçün kifayət qədər çox sayda addımlar atılır. Bu şəxsi heyətin tədrisi və təlimi üçün geniş imkanlar yaradılıb, müxtəlif vəzifələrdə çalışan heyət üçün ayrı-ayrı müasir silahlarla silahlandırılmış gəmilərin döyüş tətbiqi kifayət qədər silahlı qüvvələrimizin geniş imkanları barədə təsəvvürlər yaratmış oldu. Görüb müşahidə etdiklərimizə əsasən deyə bilərik ki, ölkənin dəniz sərhədləri etibarlı əllərdədir. 817 kilometrlik dəniz sərhəddinin etibarlı şəkildə qorunduğuna əmin olduq.